Dedim ha sen ne danışırsan dedi ha. Dedim kim deyip onu. Dedi o diye bu çöldeki o maskayla gezenler o. Neyse bundan bile sohbet edildiğinde dedim ha göster bana onu. Şimdiyse ben ona yakınlaşımda dedim ki bu nedir cemaate söz danışırmışsınız burada. Ne yalandan danışırmışsınız. Bundan neyse öyle 5 dakika dönüldü diye sohbet edildiğimiz. Yani bu baktım onun bedenine ne günde bu. Özümü Hasaretten. saklayamadım, sakabettim. Böyle ağladım. İşte 5 dakika çeşmedi. Dediler ki düzülüştü. Niye? Düzülüş. Ha, Sıkın ha, üzülmüş. plasta düzülüştü. Düzülüm. Bir de İdil Anhan Bey, o sahabet herbisiydi o da. Bəli, o da müddətdən artıq Senin yerin ona sahabet, bəli, müddətdən artık bəli, müddətdən o artıq ağırlıkta hərbi müddətini qulluqçudur, yedi. sürücüydü. O neydi hasaretler? Bak gördüğünüz Onun gibi. bədənində tok izləri də var idi, şlank izləri də var idi, armatur izləri də var idi. Yani biraz o da mənim kimi canlı idi. Ama yoxa çıxmışdı, səxavətdən əsər əlamət yox idi. Aydındır. Ha, dediler düzmüştü. Düzülüşdü. Günün de isti çağı, ben bilmirəm axı, ben birinci seferde gelmişim. Sen deme bunların öyle her yarım saatten bir, bir saatten bir belə eləyirmişler bunları. Neyse çıxdıq düzüləndə plasta. Mən getdim durdum hamıdan arxada. Bir tərəfdə biz düzülmüşük, o biri tərəfdən durub. Bir leytinatdır, cobut cobut da danışa danışa, yekəbaşın biri, özür istəyirəm, başladı at çəkməyə. Bu at çəkə çəkə bu sərgidən keçirib o biri tərəfdə düzülürlər. Bu da nə idi? Sat deyilən bir qurum var da o hərbiçilər, dəniz pişikləri idi, nə idi bilmirəm. O sat bunlara təhvil verir. 057-nin uşaqlarına sat təhvil verir bizi. Yani bu işkəncə almışları təhvil verir. Bu orada ad okudukça mən saydım. Ah, okudukça saydım, gördüm 156, mən tək kalmışam. Bu leytinant Mikhailov familiyası, sonra bildim Mikhailov. Qayıtdı ki, sən kimsən belə cobutdan? Özümü buna təqdim edirdim. Dedi, bəs sənin adın yoxdur axı burada. Dedim, vallahi nə bilim, gətiriblər, mən də gəlib durmuşam da burada. Qələmlə o siyahının alt tərəfindən mənim adımı qələmlə qeyd elədi. Dedi, gəl keç dur burada. Dedi, get oradan özünə nə tapırsan tap, get özünə yatacaq yeri tap. Yatacaq yeri var, gəldim uşaq, hamısı betonda yatır. Bir dənə nə kravat yoxdur, nə də bir şey. Baxdım belə, kravat yox, bir şey yox, deməli betonda yatmalıyam ben. Bir adyal kimi şey tapdım, gəldim tulladım betona, da bura mənim yerimdir, ben burada yatacağım. Qayıtdıq, girdik həmin o tövlə deyilən yerə. Bu səxavət məni apardı, başladı mənə otağı göstərməyə. Bax, bizi burada işgəncə verirdilər. Baxdım otağa, otaqda naqillər, armatur, cırıq hərbi paltarlar, şlanq, tok aparatı, üzərində sancaqlar. Baxdım belə, dedim, nə deyim mən? Bir, necə deyərləri? Gözünüzden görmezseniz inanmazsınız da Allah'a and Kan olsun çok izi. dehşet bir şey, çok dehşet bir Hayat yerdi. ifade çetindir. Ve Kan izi zadı gördük o bəli, işkence otağında. bəli, ve o gəzə bilmeyen uşaqlar, inildiyen, yerinden tərpənə bilmir, kucağa apar, kucaqda yemeğe aparırlar. Yani belə insanlar var idi orada. Neyse ayın 29-u səhər açıldı. Yani hamını düzürlər, yeməyə aparırlar, oradan gətirirlər. Hər yarım saatdan bir, bir saatdan bir düzülüş, sıra günün qabağında. Ora şaqat elə, bura şaqat elə. Ora təpik döy, bura təpik döy. Elə bir ki, işgəncə verir də. Bu cəzanın bunlar üçün yüngül növüdür, belə deyək. 29-u belə tamamlandı. Kimə deyirəm, mənə bir telefon verin, evlə əlaqə saxlayım, deyirlər ki, yoxdur telefon. May ayının 30-cu günü korpusun xidmət rəisləri gəldi, tökülüşdü ora. Dedilər ki, sizdən imtihan götürəcəyik. Bütün fənlərdən, həmi döyüş tapşırığından, həmi idmandan, hər şeydən imtihan götürəcəyik sizə. Kim imtihanla keçsə, qalıb işləyəcək. Keçməyəni təxris eləyəcək, gedəcək.